Salam Aksaqqal, hər vaxtınız xeyir olsun. Göyçay avtomobil satış mərkəzi. Eşitdik ki, iş gününü dəyişir. Neçə gün işləyəcək? Həftənin 6-cı günləri fəaliyyət göstəririk. Yəni, bütün rayonlara dəvət edirik. Hər həftənin 6-cı günləri gəlib bu maşınları burada almaq, satmaq mümkündür. Yəni, hər cürə şəraitimiz var. Qulluğumuzda hər gün hazırız. 2022-ci ildən hər həftənin 6-cı günü daha fəaliyyət göstərirsiniz. Yəni, gəlib burada xidmətimizdən istifadə edə bilər. Deyək ki, buraya indi gəlirlər qonşu rayonlardan, hə? Bəli. Gələn müştərilər üçün, həm və yaxud da ki, alıcılar üçün, burada şərait varmı? Yemək, içmək, misal üçün, bəli, moyka? Kafemiz var, moykamız var, çayxana var. Yəni, istərilən xidməti göstərmək ödənilir. Əsas məsələyə gələk onda. Giriş ödənişlidir, yoxsa ödənişsiz? Ödənişlidir, hələ ödənişlidir. Cəmi 5 manat ödəniş var. Bəli, bəli. Sonra qazilərimizə, müharibədə iştirak edənlər, işlətçilərə xidmət pulsuz. Xidmət pulsuzdur. Nə gözəl, nə gözəl. Xalqı düşünən insansınız, Allah köməyiniz olsun. Salam, hər vaxtınız xeyir olsun. Aleykum assalam. Maşın bazarına gəlmişsiniz, nə maşın gətmişsiniz? 09-cu 2000. 2000? Ha, yəni maşın tam sahibindədir. Amma elə bil ki, maşın 04-də yığılıb. 04-də yığılıb. 04-də yığılıbdır. Yəni, satıram. İndi real kreditlər var, çoxdur real kreditlər. Sadəcə olaraq, məsələn, bunda bir şey var ki, hərə gəlir, məsələn, biri deyir ki, burasında bir şey var, biri deyir, burasında bir şey var. Yəni, maşın budur. Yəni, pis maşınla dövrüyü, yəni, mən bunu satmaq niyyətindəyəm. Yəni, alıcılar baxa bilərlər, internetdə də baxa bilərlər, sizin saytınızda da baxa bilərlər. Yəni, zəng eləyə bilərlər, nömrəm 053-72-48-48-dir. Öz motor, öz xarabxasıdır. Hər şey öz motor, tam sənətli subutdur, testimotor, sığorta, hər bir sənəti var maşında. Yəni, bez problem maşındır. Yəni, sürüb yoxlaya da bilərlər, hər yerinə də baxa bilərlər. Bu günə nə xərci var maşının? Maşının heç bir xərci yox. Heç bir xərci yox. Heç bir xərci yoxdur maşının. Maşın işlək maşındır, tam öz sasayənəsindədir. Hər bir şeydə işləyir maşını. Şəhər daxili üzə nə yandırır? Şəhər daxili, yəni, rayon içində qış vaxtı, soyuq vaxtıdır, İsmaili rayonunda. Yəni, Bakıda olanda, Bakının içində, yəni, propqadır, o heç samasa boyu propqadan maşın bedir. Amma elə bilər, rayon içində, elə 108 litr. 108 litr. İsmaildən gəlmiş bazara? Bəli, İsmaildən gəlmiş. İsmaildən, bəli. Ümumiyyətlə, bu bazarı bəyənirsiniz, Göyçay bazarını? Əlbəttə, Göyçay bazarı səliqəli bazardır, həmi bizə yaxındır, bizə uyğundur. Buradan Gəncə bazarı, Bərdə bazarı, Sumqayıt bazarı, Bakı bazarına getmək İsmaili Göyçay bizə həm yaxındır, həm də bizə sərfəlidir də bizim üçün. Belə razısınız bazardan, işdən? Əlbəttə ki, bazardan razıyıq. Şəraiti nədir, şəraiti buranın? Şəraiti, valla, bir dənə Azərbaycanda patandaş bazarıdır da, yəni şəraitdir. Qalanlı Sumqayıt bazardır, Bərdədir, Gəncədir, hamısı eyni bazarlardır. Hər şey var, hafiz salıqası var, çayı var, yeməkxanası var, hər bir şey var. Asfaltın qırağıdır. Aydındır. Bugünkü gün, belə deyək, alıcı çoxdur yoxsa satıcı? Valla, belə, mən alıcı çox bilirəm. Aydındır. Alıcı çox bilirəm. Yəni, maşın alınır. Azərbaycanda yəni, maşın alınır. İmkanı olan inamark alır, imkanı olmayan sovet maşını alır. Yəni, hər həl öz büdcəsinə görə, gücünə görə maşını alır. Nəsə vaxtı bu bazar gəlib gelirsiniz də? Əvvəllər 5-ci günlə işləyirdi bu bazar. Göyçay bazarı ümumiyyətlə 5-ci gün işləyirdi. Yəni, sırf 6-cı günlər Göyçay bazarına. Yəni, gəlmək istəyən buyursun, gəlsin, maşınını satsın. Yəni, 6-cı günlər həmişə bu bazar işləyəcək. 6-cı günlər işləyəcək də? Vaxt dəyişilib də onda, hə? Bəli, vaxt dəyişilib. 5-ci günlər, indi 6-cı günlər olur. Yəni, bazar işlə vəziyyətdədir. Maşın almaq və satmaq istəyənlərə sözünüz nə olardı burada? Maşın almaq istəyirsən, yəni maşına seçimin yaxşı eləsinlər. Seçim yaxşı eləsinlər? Bəli, seçimləri yaxşı eləsinlər. Məsləhətsiz maşın almasınlar. Maşını tam bəyəndikdən sonra maşının sənətinə tam baxsınlar. Motor nömrəsinə, kuza nömrəsinə dəqiq baxsınlar. Yəni, indiki zamanda bu dəqiqələr yəni, çox qorxuludur ki, yəni, maşını baxmadan, eləmədən, sənədinə, sübutinə, bilmədən, yoxlamadan maşını almasınlar. Bir də maşını alandan sonra da səhəri, yəni, müştəriyə alana zəng edib deməsin ki, sənə maşında bir problem var. Maşın gözünüz açıq olsun. Çox sağ olun. Maşına yaxşı baxın, sonra alın maşını. Sesimizi tələsməyin maşını alanda. Baxın tam, ondan sonra maşını alın. Sabah problem yaranmasın, heç bir iş olmasın, yəni, ya orada, ya burada problem əmələ gəlməsin. Maşını heç yerə təklif edirsiniz, qardaş?
Maşını 5500 demişim. 5500 start kıymetli. Yani alıcı olsa yani bir şey olsa yani kurtaran 5000'e veririm maşını. Yani maşının kurtaran kıymeti 5000. Kurtaran kıymeti 5000. 5000. Yani maşın yani 2000'in 09'udur. Sürüğü yok, hiçbir şey yok, vırgı yok, bir şey yok, düzdür. Maşın rehlalip. Aynen. Maşın rehlalip diyor, maşınla yani ideal satsa. Ne olur da yığılıp, sen de geydi onu be, hamısı. Bəli, yani maşını şimdi özünüzle bakarsın, izleyiciler bakarlar ki, maşın öldən sonra tam olunur da yığılıbdır maşın. Maşını harada bakmak olar yani? Maşını anca İsmail'in ayırır. Anca İsmail'in'de. Anca İsmail'in'de. Çünkü maşın orada olur. Yani böyle isteyen olsam, benim yani avtomobillerim çoktur. Yani tek bir dörü, yani internete koymamışam, turmasası da koymamışam. Yani benim yani bir tane Pajero Mitsubishi var. 2.06 markalı Sovet maşını var. Yani Rus hesalıdır. Yani isteyen olsa, yani zengin olsa İsmail İran'da yaşayacağım. Rayonun özünde. Bəli, hal-hazırda İsmail İran'da, kötü İsmail İran'da yaşayacağım yani. Salam kardeş, maşın elin ne sani? Maşını 99. 99. Duruşu böyle yaxşıdır baxıram. Dəyişən detalları olur. Biz bir dənə kül dəyişmişik. Bir dənə kül. Hansı sol saat? Sol tərəf. Bəli. Motor öz motorudur yoxsa? Niva motoru. Niva motoru. Karabuka nədir? Karabuka 5. Karabuka 5. Yaxşı qası? Super. Niva motoru. 210 beləndə. Lap elə. Bu gün nə xərc sərf edir maşın? Maşın da heç nə. Bir dənə. Üstdən kosmetik işlər yerindən. Kosmetik. Belə motoru xadova yaxşı vəziyyətdə. Super. İçilədir. Salon, aparatur, dağı, baxdan verədir. İçində monitoru. Pultla ışıkları, üstüdür, her bir şey. Her şeyde işçiyiz, aynen. Şimdi otosu, prosu bir tane kosmetik iş. Kosmetik de boş şey, tabii ki. Esas insan motora bakıyor, sahil kavgaya bakıyor. Nesiye teklif edersiniz? 9.000 Elaqa ömrəsi qeyd edir zəhmət olmasa. Elaqa ömrəsi 050 050 051 687 74 32 adınız necə oldu? Ələsgər. Ələsgər. Ələsgər bəylə elaqa saxla bilərsiniz. Maşını hələ baxmaq olar qardaş. Maşın Göysəy. Göysəy. Maşın mazarında, həmçinin Göysəyin daxilində maşına baxa bilərsiniz. Bizim izləyicilərimizdən zəng gəlsəniz olacaq, indirim olacaq. Olar, niyə olmasın, sizə görə olar. Bəli izləyicilər, maşın çəkdiyi salonun hər bir yerini, maşın bu günə xərc tələb etmir, maşın sahibi belə deyir, ancaq kosmetik xərcləri var. Salam qardaş. Salam. Bu gün maşın bazarına nə maşın gətmisiniz? Ford Taurusdur bizdə. Ford Taurus. 2002-nin maşınıdır. Bəli. 3 motorla. Zavadskoy maşındır, dəyişilən detalı qəti yoxdur, motorda yağ, yemə zat, heç bir problemi yoxdur. Maşında göz qabağındadır, avtomat qarifqadır. Benzin dediyisə? Benzindir, benzin. 8-9 yandırırdı. Uzun maşındır, geniş maşındır, 4 gözdən uzun maşındır, bu da göz qabağındadır, monitor zadı. Skorusu buradadır, rolda. Skorusu roldadır. Aydınlıq. Yüzə nə yandırırsınız? 8 litr? Hə, 8 yüzə, yəni 9-da qolaşdırılan 9 yandırır. Yəni barter zadı olsa dəyişmək də olar maşını. Aydınlıq. Barter hansı maşınlara üstünlük verirsiniz? Özündən ucuz olsa yaxşı olar. Rus maşında yəni. Əlaqə nömrəsi qeyd edəyə zəhmət olmasa, izləyicilərimiz üçün əlaqə nömrəsi. 050 050 692 692 42 42 90 90. Adınız necə oldu? Dingiz. Atamın nömrəsini verdim. Hə, aydın. İnşallah. İnsanə təklif edirsiniz. 9000 dediniz, nə? 9000. Əlbəttə endirim olacaq. Real alıcı ilə danışmaq olar. Bu gün nə xərc tələb edir maşın? Maşın heç bir xərc tələb eləmir. Super vəziyyətdədir. Yəni Moskva sürü maşındır. Batıq nəsə var, zərbə var orada. Solda. Son antenə yeridir. Antenə yeridir. Hə, belə yuvasılı belə bir şey. Antenə yeri işləni bağlanıb var orada. Hə, ona baxdım, diqqət mi çəkdi. Yəni, bir çəkib göstəririk üçün, dizələr üçün maşının hər yerini, onu soruşurum. Bir dənə, yəni orada antelə yerdir, o da düzəltdirmək olan, yəni, ilə problemdir, antelə yeridir də. Motor yağıymır? Yox, yox, motorun yəni klişkasını aç, bax, elə bir şey yağına işləmir. Gülküm yani. Petir konserleri, hər bir şey də işləməz. Bütün funksiyalar işləyir, hə? Hər bir şey. Çox sağ olun. Pedalı belə arxaya qabağa olunur. İdarə olunmamışsın. Rahatçılıq. Bu nədir burada aşağıda qara? Bu? Bu filtr sizdə. Qızanda soyulmağa, yəni yayda çox qızanda da. Probeqinə yedir. Baha probeqinə. 246 milə. Orijinal probeqdir. Hı-hı. Burada monitor, bültüsü var. Yəni hər bir şey var. Salam qardaş. Salam. Maşını özün sürürsən? Bəli. Sürə bilirsən. Nə səhəşin var?
11. 11 yaşın var. Adın necə oldu? Elbey. Elbey. Haradan gəlmişsən bazara? Ağdaşdan. Ağdaşın Əmrah kəndindən. Əmrah kəndindən. Buradan Ağdaşlara salamım var. Bəli. Çox sağ ol. Sağ olun. Bəli. Maşını necə satırsan? Maşını 4 yarıma. 4 yarıma. Alan olsa düşə bilərik. Alan olsa düşə bilərsiniz. 4-də verə bilərsiniz. Nə problem var maşının hal-hazırda? Maşın heç bir problem yoxdur. Difer sağlam, qrafika 5G, hər şey problem yoxdur. Heç bir problem yoxdur, hə? Maşına hələ baxmaq olar, Ağdaşda? Bəli. Bu gün gəlmişsiniz Göyçay bazarına. Nə gözəl. Necə Göyçay bazarı? Xoşunuza gəldi bazar? Bəli, xoşuma gəldi. Alqı saxı geçindi. Bəli. Əlaqə nömrəsi deyə bilərsiniz, zəng üçün. Əlaqə nömrəsi 051. 051. 910. 61-18. Əlaqə saxlayıb, sual olan sualını versin, hə? Eldirim olacaq da. Bəli, çox sağ ol, yadırsın. Maşını neçə qədər? 2008-dir. Almanyadan yeni gəlib. Nə qədər vaxtı gəlib Almanyadan? Hazırsa bir aydır. Bir aydır, hazırsa. Bir aydır gəlib. Nəsə motordur? 1.4 benzindir. Mexanika, sürətlər yüksü. Mexanika, 1.4 mexanika. Yəni, ideal vəziyyətdə. Heç bir problem yoxdur. Heç bir problem yoxdur. Best class-da. Əlaqə nömrəsi qeyd edək zəhmət olmasa? Əlaqə nömrəsi. Əlaqə nömrəsi 055 379 3202. Maşına harada baxmaq olar? Maşına Göyçayda ya və ya Bakıda, Bakıya getməli. Aydındır. Belə deyək, Göyçaylar gəlmişsiniz pazara, yoxsa? Bəli, Göyçay. Göyçay özündə olursunuz, deyəm. Ümumi olaraq belə Göyçay sakini kimi deyək. İndi qoyaq ki, deyək ki, lap Göyçay sakini deyilsiniz, gəlmişsiniz kənardan. İndi bu bazar haqqda fikirləriniz necədir? Bəyənirsiniz buranı? Bəli, bəli. Hələ ki, indi yenidir, çox adam bilmir bazarın işləməyə. Ona görə yaxşıdır, hələ ki, yaxşıdır. Siz razısınız da, yəni siqani eləyir buranın iş rejimi deyək. Alıcı çoxdur, yoxsa satıcı bugünkü gün? Bugünkü gün satıcı hal-hazırda çoxdur, alıcı biraz zəifdir. Həm də əvvəllər 5-ci günlər işləyirdi. Ücə kəsib ilk dəfədədir, hə, ilk 6-cı gündür. Bəli, bəli. Birinci 6-cı gündür, ilk 6-cı gündür. Yenə yaxşı oldu, hə, bugündən yəni. Bəli, bəli. Yaxşı oldu. Çox sağ olun. İnşallah tədə yaxşı. Narasınız yox, deyək. Çox sağ olun. Bazar olsun. Sağ olun. Salam əleyküm, hər vaxtınız xeyir olsun, qardaş. Nə maşın gətmisiniz bazara bu gün? 11, Ceyran. Nolun bir Zeyran. İli neçədir maşının? İli 83-dür. 83-dür. Neçəyə təklif edirsiniz? Valla, razılaşma yolda alan olsa. Alan olsa, razılaşma yolunda. Ümumiyyətlə, maraqlanan olub maşını? Maraqlanan olub, deyib 8 dənə yüzük verəcəm deyib. Amma satmamışsınız, sərf etməyib. Amma satmam, o da bizə sərf edir. 800 manat etsə onun motor eləmir. Təbii ki. Özümüz almışıq 1600-ə. Bir ay bundan qabaq, indi satırıq. Neçəyə satırsınız indi? 1500 verən olsa verərik, onu da vermirlər, sağ olsunlar. İnşallah verərlər, sağ olsunlar. Əlaqə nömrəsi qeyd edirək, zəhmət olmasa. Necə? Zəng üçün əlaqə nömrəsi. Var da üstündə, 050-765-3023. 050-765-3023. Adı necə olur, qardaş? Adımız Elvindir. Elvin, Elvin bəy, belə deyək, bugün gəlmişsiniz Göyçay bazarına. Haradan gəlmişsiniz Göyçay? Kəndindən. Hansı kəndindən? Hansı kəndi? Mırtı kəndi. Mırt? Mırtı kəndi. Mırtı kəndi. Mırtı kəndi. Mırtı kəndi. Mən çünki bura kəndlərlə tərcüzə öyrənirəm adlarını. Mırtı kəndindən. Burada sözünüz var Mırtı kənd sakinlərində. Salam deyirik. Nə deyirik? Allah səbir versin kəndimizə, cəmatımıza. Amin, amin. Qardaşlar da elə bir kənddəndir. Hə, lap yaxşı qardaş. Necədir ümumiyyətlə bazarda vəziyyət? Bəyəndiniz? Bazarda hamı satır, alan yoxdur. Hamı satır, alan yoxdur. Hər maşın dışı nəfər gəlmişik ki, bazar bolluq görsənsin. Allah köməyiniz olsun, sağ olasınız. Qardaş, belə bir sual da verim. Əvvəllər 5-ci günlər işləyirdi, indi işləyir 6-cı günlər daha. Bəli, yəni, ilk bazardır, onun üçün deyirlər zəif olmalı idi. Zəif də yəni, hə? Zəif, çox zəif. Gec-gedə artacaq da, qardaş. Yəni, təzə çox adam bilmir də, yəni? Gec-gedə kütləbləşəcək. İnşallah, qardaş, bazar bəli, olsun. Sağ ol. Belə, burada qulluq necədir, yaxşıdır hər şey? Hər şey buradan, belə deyim, qonşu rayon sakinlərinin, Azərbaycan xalqına sözünüz nə olardı? Salam, dua deyirik. Allah hamının üçün avan eləsin, biz duan üçün də. Amin. Çox sağ olun, Azərbaycan. Minnətdarım, sağ olun. Bazar olsun. Sağ olun. Çox sağ olun. Sabah, hər vaxtınız xeyir olsun. Sağ olun, çox sağ olun. Nə maşını gətmişsiniz bugün bazara? Çişka. Neçə motor, neçə il, karofkası, probelgi, ətraflı məlumat verin, zəhmət olmasın. Maşın 98-ci ildir. Motor Zavodskoy 2-3 sadə motordur. Hər şey saz, hazır, heç bir problemi yox. Təmiz maşın. Təmiz maşın. Aydın. Dəyişən detal olmayıb da? Heç nə dəyişməyib. Hamısı öz detallardır.
Her şey de öz yerinde. Neseye teklif ederiz maşını? 13'e. 13 mimara daha teklif edersiniz. Bizim izleyicilerimizden zeng gelse, indirim olacak sizin nömrenize zeng gelse. İndiriminde o real alıcı olsa bakarız da. Hörmət edəyərik. Çox sağ olun, hörmətiniz artıq olsun. O zaman izləyicilərimiz üçün əlaqə nömrəsi qeyd edək, zəhmət olmasa. 050 783 94 92. Adı necə oldu bəy? Azad. Azad bəy ilə əlaqə saxlayıb maşına baxmaq olar. Maşın bazarına haradan gəlmişsiniz? Göyçaydan. Göyçaydan gəlmişsiniz, aydın. Ya maşın Göyçayda baxmaq olar onda. Göyçayda da baxmaq olar. Bu günlərim Göyçay maşın bazarını demək hər həftənin 5-ci günü idi. Keçirilir hər həftənin 6-cı gününü. Tüm maşın həvəskarlarından hamısından xahiş edirik ki, buyurub gələ bilərlər. Göyçay maşın bazarı gözəl bir məkanda, gözəl bir yerdə yerləşir. Dağın ətəyi, təmiz hava, hər bir şəraiti olan bazardır. Buyurun, xahiş edirəm. Tüm maşın həvəskarlar buyursunlar, gəlsinlər. Təmiz hava, dağın ətəyi, alverilərin eləsinlər. Çox sağ olun. Sağ olun. Belə bazarda şərait necədir? Şərait bazarda hər bir şey gözəl şəraiti var. Necə qarşılayırlar burada? Alıcı, satıcı necədir, nə yerdədir? Münasibətlər. Hamısı əla. Hamısı əla. Mən bütün bazarlarda çox vaxt hər bir şəraiti, qardaş üzüb qoşub, hər bir rahatçılıq, moykası, üzr istəyirəm, əyək yolu, hər bir avadanlıq, hər bir rahatçılıq, çayçısı, çörək yemək istəyən, pistol olası, hər bir şey var. Çox sağ olun, təşəkkür edirəm. Gəlsinlər, hər həftənin 6-cı günü maşın bazarı işləyir. Salam qardaş, hər vaxtınız xeyir olsun. Salam. Nə maşın gətmişsiniz bazara? 16. İli neçədir, maşın haqda məlumat verin. 88. Maşın haqda ətraflı məlumat verin, zəhmət olmasın. Maşın 06 motor. Bəli. 06 karakter. Divrində səs yox. Belə maşındır da, sizin mənim maşındır, yəni quru qıza da yox. Dəyişən detalı? İşi var, görüləsi işi var. Dəyişən detalı yox. Yoxdur. Dəyişən detalı yoxdur. İşi var, amma belə bir iki yerində işi var. Aydındır. Maşına hala baxmaq olar, qardaş? Maşına göç ərəm bir şey. Əlaqə nəsi qeyd edək, zəhmət olmasa? Bəli, 050. 050. 393. 12-63. 050-393-12-63. Adınız necə olur, qardaş? Təbriz. Təbriz bəylə əlaqə saxlayıb, maşına baxa bilərsiniz Göysay şəhərində. Bəli. Bizim izləyicilərimizdən gəlsə, indirim olacaq, qardaş? Salam, qardaş. Hər vaxtınız xeyir olsun. Nə maşın gətmişsiniz bazara? Qazir gətirmişəm, o yeti gətirmişəm. Haradan gəlmişsiniz? Özüm Göyçaylıya. Göyçayın özündən? Göyçaylı özündən. Aynen. Allah şükür, bazarımızda düğündən başlayır qızışmağa. Yaxşı bir yerə Göyçay 6-cı günlərə dəyişdi vaxtı. Həm cəmat üçün, həm bizim üçün əlverişli vaxtı. Bir gətirmişik, Allahın izni ilə satıq olacaq yəqin ki, inşallah. İnşallah. Ha. Canlanma var, ümumiyyətlə, bazarda canlanma. Hiss olunur. Bəli, bəli, çox fərq edir. Son günlərə nisbətən indi lap yaxşıdır. Maşın ili neçədir, qardaş? Maşın ili 2000-in maşınıdır. Neçənci? 2000-ci ilin maşınıdır. 2000-ci ilin maşınıdır. Öz motorudur? Bəli, Prastor motorudur. Motor da yığılmış motordur. Maşının özü sastaynasında heç bir problem yoxdur. Neçəyə təklif edirsiniz? 6200-ə deyirəm. 6200-ə deyirsiniz? Bəli, yalancı olsa razılaşar bir şey. Əlaqə nömrəsi qeyd edə zəhmət olmasa? 051 051 988 988 4212 4212. Adınız necə oldu bəy? Ruslan. Ruslan bəy ilə əlaqə saxlayıb maşın haqqında nə sualınız olsa verə bilərsiniz. Bu günə nə xərc sərf edir maşın? Bir dənə bunun problemi tentindədir. Tentin çəkdirməmişəm. Qalan maşının heç bir problemi yoxdur. Qadağında, motor sistemində, elektrik sistemində heç bir problemi yoxdur. Qozanın özü də enləndirilib, yığılıb, hər şey. Enləndirilib, yığılıb. Bir dənə göstərə bilərsiniz bizə? Bəli, bəli. Qızlara da baxaq. Enləndirilib, yığılıb deyir qardaş. Gözləsin. Səhərli çöllü oxşulda diklon yığılır, polu 6-5'lik taktiyle işlendir, üstüne diklonulur. Hündürü neylerdir buranın hündürü? Hündürü 1-8'lik tam yukarı. Eli neçədir? Eli 2-5'lik, deyilmem işlerdi. Hə, aynen. 2-5'lik. Hatta 2-5'lik, 2-5 olur bu cebu. Uzun neçədir belə mesela? Uzunu bunların adına 3 metre. 3 metre, aydındır.
Bu iki günə yani elə bir xərci yoxdur. Tentində də bir dənə problem. Bəli, bir dənə problemdir. Sənəti şu butamızı qaydasındadır. Bir də dediniz ki 17. Bəli, bir dənə 17. Qəşəng nömrəsi var maşının. Nömrəsi üstündə hədiyyə. 2010-un. Hə. Neçə təklif edirsiniz maşını? Bu maşında 7.5-a deyirəm. 7.5-a deyirsiniz. Nə problemi var maşının? Maşında heç bir problemi yoxdur. Maşın da zavod maşınıdır, gördüyünüz kimi. Bir dənə sağ pirelində yüngül var o, sulfurum olmuşdu, biraz o işləmi. Bir dənə sağ pirelə plasma deyirəm. Bunlar yoxdur. Hə, sürtünüm olub, bir dənə sağ kirəlində yüngül var. Dəyişilməyir. Tüsoq plasqaliyyə. Hə, aynın. Deyiş burda, müzikdir, motordur. Bada boyu saslarınızı tam qardasıdır. İlin nesə dəyərdək? 2010-undur. 7.5-a deyilmişdir. 7.5-a deyilsiniz. Salon səni gəlindi, yaxşıdır hər şey. Salonun uzadı, kapmanın açmışdır, bağlanmışdır, ötmüşdür, hamısı. Maşın eli 2010. Neçəyə təklif edirsiniz maliyyətini? 7500-ə deyilir. İndi razılaşmaq olar, yal alıcı. Bu maşına da baxmaq olar? Bu da Görçaydı. Probeki nə edir qardaş? 99 min? Hə, 99 min probekti var. Orijinal probekdir. Bəli. Dəyişən detal yoxdur. Kusov kraskası var. Kadovoy, karabkası, hər şeyi əla vəziyyətdə. Bəli. Qardaş, bu nöqtədə sahib olmaq üçün və yaxud da hansısa bir izləyicinin sualı yaranarsa maşın sahibinə hansı nömrə ilə əlaqə saxlaya bilər? Nömrəni qeyd edək zəhmət olmasa. 050 718 718 06 00. Adı necə oldu qardaşım? Ramal. Biz son sualı verim, belə deyim. Bugünkü gün Göyçay maşın bazarında alıcı çoxdur yoxsa satıcı? Ümumiyyətlə, indiki vaxtda biraz satıcı daha çox olur. Amma başqa bazarlarla müqayisə edəndə burada alıcı, şəxsi alıcılar çoxdur. Yəni şəxsi alıcı burada üstünlük çoxdur. Burada maşın satmaq rahat olur. Rahat olur məsələn aynında. Ən çox hansı rayonlardan gəlinlər bura? Bura bizə yaxın olan rayonlardan da gələn var. İndi bu gün nəzarətçi baxıram, Hacıqabuldan gələn var, Şirvandan gələn var, Sabirabaddan da gələn var. Maylı, Qəbələ, Axsu, Ucar ümumiyyətlə hamısı bura gəlir. Amma qıraq rayonlardan da gəliş çoxdur. Aydın. Deyirlər bu gün iş biraz zəif olub. Səbəb kimi deyirlər 5-ci gündən əvvəl işləyirdi. Bunu biz bunu bilirdik çox gözəl. Amma indi bu gündən etibarən ayın 8-ci, yəni bu tarixdən etibarən daha 6-cı günə işləyəcək deyirlər. Bazarda satış vaxtı dəyişdi, əlverişli vaxtı keçdi, 6-cı günə keçdi. 6-cı günü də satış burada ümumiyyətlə 5-ci gündə satış pis idi. İndi bir gün, iki günü biraz anlaşılmazlıq oldu. Bazarın vaxtı dəyişdiyinə görə. Bilmədilər. Gəlir, bəzi adamlar bilmədilər hələ tam hamıya məlumat verilmədiyinə görə. Amma yenə də ona baxmayaraq, bugünkü gündə kütləvi gəliş var idi. Vaxt dəyişirliyinə görə birinci dəfədən yaxşı idi. Nəticə yaxşı. Yəni, bəyəndisiniz. Bəli, haradasa bir elə 200-dən çox maşın var idi. Alıcı da oldu, satış da oldu. Allah Allah, satan da xeyir versin. Növbəti həftələrdə daha üstün olacağına əmindik. İnşallah. Əmin, çox sağ olun. Sizin üçün 5-ci gün yaxşıdır, yoxsa 6-cı gün bazar üçün? Yəni, hansı gün yaxşıdır, daha yaxşıdır? Təbii ki, 6-cı gün daha əlverişlidir. Çünki müəyyən maşın satmaq istəyənlər işlə əlaqədar gələ bilmədiyinə görə 6-cı günü daha əlverişlidir. 6-cı gün yaxşıdır deyirsiniz. Buradan maşın almaq istəyənlərə və satmaq istəyənlərə sözünüz nə olardı? Sözümüz olardı ki, yəni almaq istəyəndə, satmaq istəyəndə üst tutsun bizim bazara. Göyçay bazarına. Yəni bu satışda eləmək daha əlverişlidir, alışda eləmək daha əlverişlidir. Çünki burada alıcı qüvvəsi daha çoxdur. Daha çoxdur alıcı qüvvəsi. Bəli, alıcı qüvvəsi burada daha çox olur. Salam Açaq, qalın hər vaxtınız xeyir olsun. Göyçay sakinisiniz? Bəli. Nə gözəl. Nə maşın gətirmişsiniz bazara? 09. 09. Aydın. Neçəyə təklif edirsiniz? Təklifim 4000. 4000 manata deyirsiniz. Bəli, 4000 manata deyirəm. İndi inşallah klient olarsa, olarsa deyəndə ki, yəni bizim bu Göyçay bazarımız həmişə yaxşı fəaliyyətdə olub. Pandemiya dövründə də ən gözəl fəaliyyətdə ilə bizim Göyçayımızın bazarı olub. Bu gün də Allahın köməkliyi ilə gələnlər də çoxalır, klientlər də çoxalır. İnşallah bizim də klientimiz gələr, biz də satarıq. Mən satmaqda məqsədim odur ki, mən maşından xoşlanmıram. Sadəcə olaraq mən xəstəyəm, ürəyimdən əməliyyat olmuşam, gücüm çatmış, sürə bilmədiyimə görə bu maşını mən satmaq istəyirəm.
bütün satıcılara da pazar olsun diyelim. Allah şebahtı versin. Bu pazarı işleden oğlanlara da teşekkürümü bildiririm. Çok güzel karşılıyorlar. Çok güzel münasebet besliyorlar klientlere. Sağ olsunlar. Siz de sağ olun ki bizi ışıklandırırsınız. Klientlerimizin çoğalmana kömüyorsunuz. Daim olsun bizim bu işimiz Göçay'da. Ne kadar olmasa Göçay'ımızın adıdır. Göçay'ımızın güzelliği değil. Bu pazarda görseniz. Allah sizin de şu zaman dilesin. Çok teşekkür ederim. Çok sağ olun. Minnettarım. Allah pazar versin. Herkese ben de onun için. Çok sağ olun. Belediye, maşının bugün ne harcı var? Hal-hazırda hiçbir harcı yoktu. Çünkü bütün harcını çaymışam. Karofkasında, motorunda, kada boyunda her şeyine başımdan cevaptı. Hem hiçbir problemi yoktu. Alan alıcım da gelsin. Bak gözünüz gözüyle görsen. Yağda yemeyip her şeyde teze. Hatta akümülatörüne kadar tez alıp koymuşam ki halam benden memnun olsun. Aydın, Allah bazar değilsin. Halallık yakışık. Tabii ki. Sağ ol. Maşına ara bakmak olar. Hal hazırda. Plaşatkamız da var. Ne dediğim, yol da var. Öyle, öyle. Usta varsa usta gelsin, usta da baksın. Yani ben itirazımı bildirmiyorum. Aydın. Elaga ölmesi deyin zahmet olmasa, izlezler üstün. Ne tari? Elaga nömrəsi deyin, elaga nömrəsi. Elaga nömrəm de 050 050 564 564 35 39 35 39 adı ne oldu? Adım da Rasim'dir. Rasim, Rasim Göçəli. Allah ki mənim pazar olsun. Özüm de musiqiçiyəm, yani mənim liboy biləm ya. Telefonumdan da nə rahat edə bilərlər. Musiqilər, musiqiçilər yığışan muzikantlar bağında da tapa bilərlər. Yani tanınmış adamım. Meyhanası, nağara çalan Rasim diyen de biləcəklər Göçəli. Meyhanı da deyir sizə. Yani ben Şirvan zonasının birinci meyhanatçısı olmuşam. Allah ki mənim olsun. Məndən sonra bizim tavanlarımız yetişiblər. Kamran kimi, Əli kimi, Rəşad kimi, Allah olan dişinə band eləsin. Nə deyim, eyvallah. Həsrət kimi, Elsevər kimi uşaqlar sonra yetişiblər. Hansı ki mənim yanımda köhrələniblər. Allah şükürlərinə band eləsin. Göçəlilərə. Həmçinin Azərbaycan xalqına gözəl günlər arzu edirəm. Çox sağ olun. Sizin de şu zaman da olsun. Ne dediğimi Allah'ın milletimizə ne dediler köməyə dəyəsin yazığı gəlsin. Sağ olun. Aydın Bey. İndi meyxana ustasınız. Mən indi bildim meyxana ustası olduğunuzu. Allah ki mənəz olsun. Çox sağ olun. Çox yox. Bir qublet meyxana deyə bilərsiniz. Maşın vaxtı misal olsun. Bazar haqda. Mən demirəm gəlib dərdə salın siz. Bu milleti demirəm dərdə salın siz. İstədiyiniz fikirlərdə qalın siz. Maşın satsam gəlib maşınımı alın siz. Sizlərə qurban. Nə deyim ben belə? Allah ki mənəz olsun. Nə deyim ben belə? Çox sağ olun. Sağ olun. Minnətdarım. Allah sizdən razı olsun. Var olasın. Sağ olun. Sağ olun. Salam qardaş. Bu 16-sindir. Bəli. İli 93-lü 16 motordur. Heç bir problemi yoxdur. Bir illik sığortası, bir illik texas motoru. Birlikdə davernəs verəcəm. Maşında heç bir problem yoxdur. Otur, sür, rahat maşındır. Otur, sür, rahat maşındır, hə? Bəli. Necə təklif edirsiniz maşını? Bu maşını 4000-ə. 4000-ə təklif edirsiniz. Bəli. Bizim izləyicilərimizdən zəng gəlsə, indirim olacaq. Yəqin ki, olar. 4000 deyirik, bazar qiyməti. İndirim də olar. Probeyt nə qədərdir? Probeyti, arası 150 min var. 150 min var. Aydın. Aydın da Allah bazar versin. Çok sağ olun. Ümumi olaraq belə deyək, bazar haqqda işçiləriniz önəmlidir təbii ki. Eşitdik ki, Göysel bazarı əvvəllər 5-ci gün işləyirdi. Yəni biz bunu bilirdik təbii ki. İndi deyirlər 6-cı gün işləyəcək daha. Həftənin 6-cı günü işləyir bazarımız. Bazarda hər bir şərait var. Hər bir şərait var, rahatçılıq var. Alıcılar da var. Bəli. Hər növdə maşınlar bizim bazarımızda satılır. Yəni müştəri də var, alıcı da var, satıcı da var. Buyursunlar, gəlsinlər bazarımızdan, onlar da yararlansınlar. Biz bazara daxil olana dedilər ki, qazi və şəhid ailələrinə giriş ödənişsizdir. Bəli. Düzdür də? Bəli, elədir. Təbii ki. Bugün sözün açığı biraz boşluq hiss olundu. Nəyə görə? Deyirlər ki, ilk 6-cı günümüzdür, yəni təzə rejimə keçdi. Amma birinci dəfə görə çox yaxşı göstərildi. Bəli, yaxşıdır. Yəqin ki, sənən həftənin 6-cı günü ondan yüksək olar. Buradan alıcı və satıcılara sözünüz nə olardı? Gəlsinlər bazarımıza, hər şey öz gözləri ilə görsün. Qiymətləri də görsünlər, burada olan münasibəti də görsünlər, rahatçılığı da görsünlər. Allah hamıyın bazarını versin. Çox sağ olun, amin. Maşını neçə təklif edirsiniz qardaş?
4000'e. 4000 mal təklif edirsiniz. İl neçə oldu təkrar deyək? İli 93-cü il, motoru da 06'dır, heç bir problemi yoxdur. Bəli. Maşından Göysaydı baxmaq olar. Maşından Göysaydı baxmaq olar. İstədiyiniz vaxtı. Aydın. Əlaqə nömrəsi qeyd edək. Əlaqə nömrəsi 050-396-56-48. 050-396-56-48. Adı necə oldu bəy? Adım Tahirdir. Tahir bəy də əlaqə saxlayıb, bu maşına sahib ola bilərsiniz. Çox sağ olun, bazar olsun. Bir maşın getirmişik, ilk təşkil üçün maşındır. Öz motorudur? Öz motoru, bəli, öz motorudur. Deyirəm, 3-2 deyirəm. 3-2 deyirsin. Yoluyla, bəli. Satma istəyirəm. Bizim izləyicilərimizdən istəyən olsa indirim olacaq. İndirim inşallah olacaq, bəli. İnşallah, qardaş. Göysəl sakini sizlə. Bəli, Göysəl sakini. Biz eşitdik ki, ucu Göysəl bazarı keçib 600 gün. Bəli, onun yerə biraz yüngül var ya, əvvəlcədən baxanda boşluq hiss elədi biz bazarda. Yəni var ha, özünüz də gördünüz bunu. Bəli, boşluq var. Belə vəziyyətinizə duyum olaraq bazarda. Gələn bazardan hamı biləcək 600 gündür. İnşallah müştərilərimiz artımı olacaq. İnşallah. Belə vəziyyətiniz nədir bazarda? Vəziyyət normal. Alıcı satıcı. Alıcı azdır, satıcı var. Satanlar, satanlar çox da. Satan çoxdur, bəli, alın. Ola bilsin, bəlkə də bilmirlər ki, 5-ci gün, 600 gün oldu keçməyə. Bilmir, bəli. İnşallah gələndən, gələn həftədən Allah qoysa, inşallah alıcılar artar. Haradan gəlmiş qardaş? Göysərə, Şəkil kəndi. Şəkil kəndi. Buradan Şəkil kəndinə sözünüz. Buradan Şəkil kəndinə sözüm oldu ki, inşallah maşınlar gəlsin Göysərin bazarına. Qəşək maşınlar, qiymətlər, çeşid münasib qiymətlər var. Buyurub gələ bilərlər. Maşını sizə təklif edirsiniz, tamam deyir. 3200-ə deyirəm. 3200 İnşallah razılaşma yolu ilə. Aydın. Problem var hal-hazırda nəsə? Problem yox. Belə bir ciddi bir problem yoxdur. Normal maşındır. Al sür. Əlaqə nömrəsi qeyd edək izləyicilərimizə. 051-544-2343. Adınız necə olur qardaş? Adım Təbriz. Təbriz. Təbriz bəy əlaqə saxlayıb maşına sahib ola bilərsiniz. Qardaş, maşın neçədir? 86. 86. Öz motorudur, karobka motor yoxsa? 03. 03 motor. Karobka nə olsun? Yox, karobka 5. 5-dir, aydındır. Bu günə nə xərci var maşının? Bunun xərci heçdir. Heç nə? O tüsürə? Bir də yüngül kraska alındı. Kosmetik xərcləri var, aydındır. Maşın Göysəydə olur. Hardan gəlmişsiniz bazara? Göysəydə. Molla Hazırlı. Molla Hazırlı? Bəli, Molla Hazırlı. Molla Hazırlı kəndindən gəlmişsiniz. Buradan Molla Hazırlılara salam göndərirsiniz. Salam göndərəm Molla Hazırlılara. Gəlsin Göysəl bazarına. Nəsədir burada vəziyyət? Burada vəziyyət, hələ. Alış verişiniz nədir, yəni gedir? Valla, alış hələ ki zəifdir. Satış ama güclüdür, hə? Satış güclüdür. Belə bazar ürəyinizdədir, yəni ümumiyyətlə bura, yoxsa? Bazar valla, hələ ki, yaxşı, yaxşı. Əlaqə nömrəsi qeyd edək, bir də ki, maşının qiymətini deyək, zəhmət olmasa. Maşının qiyməti 35-050, əlaqə nömrəsi 050-496. 12-15. 050-496-12-15. Adın necə olur qardaş? Ağa Yusuf. Ağa Yusuf bəy ilə əlaqə saxlaya bilərsiniz. Nə sualınız olsa. Salam ağsaqqalar, vaxtınız xeyir olsun. Vaxtınız xeyir olsun. Göysəl sakinisiniz? Bəli, Göysəl hanım. Ləçiqlaq kəndi sakini. Allah kimi razı olsun. Ümumi olaraq belə deyək də, bazarda necədir vəziyyət? Alver var? Vəziyyət normaldır. Bugünkü gündə biz həftənin 5-ci günü işləyib Göysəl bazarı. Bugün keçmişik həftənin 6-cı gününə. Bugün biraz seyrəklikdir. Ardıcılla mən belə fikirləşirəm ki, bəli. Daha 6-cı günlər olacaq yəni, hə? Bugündən belə 6-cı günlər olacaq Göysəl bazarı. Yaxşı olacaq. Belə şəraitdən arası burada ki? Şərait çox gözəl. Çox gözəl şəraitdə, bəli. İstənilən qulluq var, istənilən hörmət olunur bazarda. Bəli, bir müddət bəlkə də pulsuz da elədik bazarı, pulsuz da oldu. Yəni, qış vaxtıdır, qış dövrüdür. Bizim də algı saflığı nəzərə alıb, buna görə də biraz hörmət edəcəyik gələn yoldaşlara. Allah ki, məzə olsun, Allah ürəbizə görə versin. Çox sağ olun, çox sağ olun. Buradan alıcılara, satıcılara nə sözünüz var? Alıcılara, satıcılara sözümüz budur ki, gəlsinlər bazardır, baxsınlar, görsünlər, ürək istəyən modellərdə, maşınlardan seçsinlər, alsınlar. Yaxşı olar Allah qoysa, Göykə əhli, Göykə cəmatı da həmkə qonaqpərvər olub. Təbii ki. Bəli. İstədiyimizi, bacardığımızı biz də cəmiyyətə, insanlara hörmət edəcəyik. Minnətdarıq, çox sağ olun. Əlaqə nömrəsi qeyd edək, zəhmət olmasa maşın üçün. 051-303-88-12. Neçəyə təklif etdiniz maşını? Bu maşını neçəyə təklif etdiniz? 5600 manat. Bizim izləyicilərimizdən zəng gəlsə indirim olacaq bizim izləyicilərə. Var olasınız. Allah bazar versin. Çox sağ olun. Minnətdarıq. Çox sağ olun. Allah kimi razı olsun. Yorulmayasınız. Salam qardaş. Necəsən? Yaxşıyam. Sağ olun. Siz nə tərzi? Çox sağ olun. Yaxşı olasınız. Bura haradır? Ma
Maşın bazarı, Göysay. Göysay maşın bazarı. Buradan salam deyirsən Azərbaycan xalqına. Bəli. Çox sağ ol, var olasan. Adın nədir? Qafar. Qafar. Allah canını sağ eləsin, Qafar. Babamın maşınıdır? Bəli. Hə, satır hə, inşallah. Hə. Neçəyə satır? Bilirsən qiymətini? Yox, bilmirəm. Hə. Satılsa yaxşı olar? Hə. İnşallah satılır. Sağ ol, Qafar. Çox sağ ol. Hə. Deyək ki, maşınsa problemi çıxsa, yəni qiymətindən çıxılacaq. Müştəri razı olmadı yol sanılacaq, hə? Müştəri bizdən heç vaxt narazı olmaz. Allah ki, mənim olsun. Allah bazar versin. Nömrə təkrar qeyd edirəm. 050 050 542 59 29. Aydın. Allah bazar versin. Çox sağ olun, minnətdarım. Bəli izləyicilər, maşını çəkdiyi göstərdik sizlər üçün. Maşın sahibi deyir ki, bu günə xərc yoxdur. Yəni kosmetiklə başqa da, yəni belə deyir. Belə görürsünüz.